Bildirirəm ki, biz neçə illərdir burada yaşayırıq və 88-ci ildən bəri çox əziyyət çəkirik. Bax, bu gördüyünüz quyunun üstü açıq, burada iki quyu, iyindən, ufunətindən, bütün burada yaşayış binalarının ufunət suyu, kanalizasiya suyu axırdı ora. Bir köhnə motorun da səsindən, onun iyindən, yayda ağca qanadından, cürbəcür həşaratından çox əziyyət çəkirdik. Uşaqlar iyindən cürbəcür xəstəliklər tapmışdı, baş ağrısı tapmışdı. Müraciət elədik cənab bacıya, Allah ondan dönə-dönə razı olsun, çox ona təşəkkür eləyirik, minnətdarlığımızı bildirik. Burada yaşayan bütün əhali adından bizim şikayətimizə yerində dərhal cavab verdi, köməklik göstərdi, hazır vəziyyətə gəlib, razıyıq, iyidən canımız üfunətdən qutarıb. Çox sağ olsun, çox təşəkkür eləyirik hamının adından, çox-çox minnətdarıq ona. Neçə illərdir demişdik, eşidən olmamışdı. Çox sağ olsun, çox təşəkkür eləyirəm hamının adından, burada yaşayan əhalinin adından təşəkkürümü bildirirəm ona. Təşəkkür eləyirəm, çox sağ olsun, Allah canına dəyməsin. Burada biz çox əziyyətlər çəkmişik, çox iyi, çox. Uşaqlarımız yara səpib, özümüz iyidən, evə qonaq gəlib qonaqdan utanmışıq, xəcalət çəkmişik. Müsibətimiz olub, gələnlərdən utanmışıq. İndi çox sağ olsun, üzü ağ olsun. Allah işində, gücündə ona yeni-yeni nailiyyətlər arzulayıram. Amin, sağ olun. Uşaqların adına təşəkkür edirəm. Uşaqlar indi rahatdır, oynayırlar. Çox sağ olsun, çox sağ olsun, çox sağ olsun. Şəxsən mənim 61 yaşım var. İndiyə qədər heç bir dövlət başçısına, şikayətə, ya nəyəsə tələb eləməyə müraciət eləməmişəm. Ancaq bu işlərdə o gələndən bəri Zərdab o qədər gözəlləşib, park, yollar çəkilib, nə qədər yerə səkilər düzəlib. O cümlədən 35-40 ildir biz bu kanalizasiyanın iyindən evə camat pəncərəni açır ki, təmiz hava girsin, biz bağlayırıq ki, iyi gəlir. Gələn deyirsiniz, cücə saxlayırsınız, nəsə adam utanırdı. Sağ olsun, çox minnətdarıq. Çox minnətdarıq, böyük iş görülüb, tez bir zamanda hamısı həll olub. Biz ondan yerdən göyə qədər razıyıq. Allah ona ömür versin, kömək olsun. Bizə elə belə başçı lazım imiş. Çox insan adamdır. Allah onun kömək olsun. Onu prezidentimizə də Allah kömək olsun ki, bu onun kimi başçını bura qoyub. Biz indi gün görürük, yol görürük, səki görürük, indi güzəran görürük. Çox təmizlik. Qoyduğu kadrolar da yaxşıdır, ürəyimizcəndir. Cavandılar, işləyərlər. Biraz dallar arxasında dursun ki, onlara çalışıb işləsinlər. Çox minnətdarıq. Allah ona ömür versin. Onu hələ ki, burada çox işləməyini arzulayırıq. Çox sağ olsun. Çox minnətdaram. Həddinar, bir mən yox. Bütün hamı ondan razılıq eləyir. Hamı. O gələndən mən eşitməmişəm onun haqqında kimsə bir mənfi söz deyə ya bir şey. Çox, çox sağ olsun.